Sabahınız, günortanız, axşamınız xeyir olsun. Bugün başqa bir vlogla qarşınızdayam. Bir yaxın qohumumuzun evindəyəm. Və hətta dünəndən gəlmişəm. Bugün biz Kapadokiyaya gedirik. Düşünün ki, bu saata qədər saat hardasa 1-ə qalır və bu saata qədər mən 2 konsultasiya etmişəm. Bir diksiya dərsi keçmişəm, bir işarə dil dərsi keçmişəm və biraz da evə getməliyəm, hazırlaşmalıyam. Hələ günorta saat 4-də birdən də konsultasiyam var. Ondan sonra da çıxıb gedirəm Kapadokiyaya. Hər bir şey detallı şəkildə sizlə bölüşəcəm. Çünki ilk dəfədir fərqli bir yerə, Azərbaycandan kənar bir yerə gedirəm və bu mənim arzum olan bir yerdir. Özümə 8 mart hədiyyəsi eləmişəm, amma mayda gedirəm. Bugün ayın 30 əslində bugün ayın tarixi 30 apreldir. Amma yəni may ərəfəsinə düşürdü. Yəni biz artıq sabah orada olacağımıza görə artıq maydan mən o səyahətə başlamış olacağam. Belə istədim ki, bunu da vlog kanalına salım. Bundan əvvəl 2 vlogum var idi. Onları da izləyin xahiş edirəm. Vloglarımı çox aktiv şəkildə izləyin, çünki maraqlı vloglarım hələ davam eləyəcək. Sürprizli vloglarım var. Belə inşallah gedişatları sizinlə bölüşəcəm. Hələlik bu qədər. Artıq saat 5-ə qalır, birazdan çıxırıq. Çünki dediklərinə görə 21:30-da təyyarə qalxacaq. Ona görə 19:30-da orada olmaq lazımdır. Hava çox da mükəmməl deyil, sağ olsun. Amma yəqin ki, düşünürəm ki, ora çatanda yaxşı olacaq. Əsas odur ki, istirahətimiz maraqlı keçsin. Gedirik. Çiçək açsın izində, günəş qızın gözündə, bir sevinç tap özündə, elə qəmli Hal-hazırda hava limanındayıq və bizim uçuşumuz 21:30-dadır. Bərabər danışırıq. Biz 19:30-dan burada yığışdıq, amma mən 18:42-dən artıq buradaydım. Və hələ də vlog çəkməyə öyrəşməmişəm deyə bir bu kamera bir bura baxıram. Yenidən üzrlü hesab edeyim. Deməli, səyahət boyu hansı tur şirkətindən gəlmişəm, nə qədər büdcə tələb olunur, necədir və s. hamısı haqqında məlumat verəcəm. Hə, birinci Naxçıvana gedəcəyik. Naxçıvandan sonra isə bizim üçün ayrılan avtobusla birlikdə Kapadokiyaya gedəcəyik. Kapadokiya səyahəti mənim özümə bir hədiyyəm olduğu üçün hər bir detalı bilmək istədim. Yəni həm təyyarə, həm avtobusla səyahət, növbəti səyahətində isə birbaşa təyyarə ilə birlikdə digər ölkələrə, hətta Avropa ölkələrinə belə getməyi düşünürəm. Hər birini sizlə bölüşəcəm. Görək səyahət sevər bir insan olaraq 27 yaşından sonra səyahət etməyə başlayan bir insan olaraq başımıza nələr gəlir? Hələ ki belə. Thank you.
çoğu söndürürük derdi. Şu mantarı sunatacağımız sınırdır. Dikkatinize göre teşekkür ederim. Başımı, saçımı, gözümü dəyişdim ki normal insan halında videoya başlayayım. Əgər icazə versə otaq yoldaşımı da göstərərdim. Özdə bir göstərək. Salam. Tam mənim kimi bir insandır. Bu enerjili, həmişə ac, həmişə gəzmək. Hazır. Əla. Gedirik yemək yeməyə. Sözsüz ki, bol-bol yemək yiyib və bol-bol gəzməkdir. Biz də səhər saat 8-dən bol-bol yediyimizə görə indi çoxlu gəzməkdir. Sizi görüncə seviniyoruz, mutlu oluyoruz. Hazırda Peri bacalarındayıq. Deməli, buranın maraqlı bir tarixi var. Əslində, çox detallı
tur belətçisi başa saldım, hamısı yadımda qalmadı. Sadəcə olaraq bir detalı deyə bilərəm ki, nəyə görə bura peri bacaları deyirlər. Düşünün ki, Türkiyənin bir bölgəsində müəyyən təbii fəlakətlər baş verir və qayalar arasında sanki bir fısıltı, bir musiqi kimi səslər çıxar və insanlar düşünür ki, bu qayalarda, yəni heç kəsin yaşamadığı bir yerdə bu səsi mütləq ki, pərilər, cinlər çıxarar. Çünki qayalardan belə bir səsin gəlməyi qeyri-mümkündür. Və daşlıqların üzərində belə baca kimi yerlər olduğuna görə və insanlar da düşünüblər ki, buradakı bu səslər ancaq perilər və cinlər çıxarar, dediyim kimi, ona görə də buranın adını peri bacaları qoyublar. Yəni, adlanmasının səbəbi belədir. Məncə maraqlıdır. Maşallah. Azerbaycanlar bizim kardeşimiz ya. Kurban olun size ya. Oh maşallah, yarası afiyet olsun. Ha? Ya senin var, gelin hadi gel. Göreme ismi. Bakın aşağı taraftaki kasaba, sağ taraf aşağıdan bakın. Ortada, çukurda olduğu için halkın tabiriyle, yöre halkının tabiriyle, yerel halkın tabiriyle göremeyesin emin dediklerinden dolayı göreme ismini almış. İsmi oradan geliyor. Düşünün ki, bura gələndə bütün yay paltarlarımı gətirmişəm, yəni iyul, avqust və həm gəldiyimiz gün, həm də ki, bugün hava çox soyuq idi. Düzdür, mən üşüyən deyiləm, amma geyimimə görə hava soyuq idi və ətrafımdakı bütün tura gələn iştirakçılar, üstündən gödəkçələr geyiniblər, mən isə mini şort, qısa köynək və açıq ayaqqabı geyinmişəm. Yolda gələndə dedim, Allahım nə olar, bu Ramazan oruç tutmamışam, amma həmişə tuturdum və sən mənim xəyallarımın yerinə getirmişsən, nə olar bir gün çıxsın. İndi elə gözəl hava var ki, nə isti deyil, yəni çox isti deyil, tərləmirsən, bezmirsən, yapış-yapış deyilsən belə desək, həm də ki, soyuq deyil. Yenə də deyirəm, üşümərəm, amma geyimimə görə gəzintim də rahat olsun istəyirəm. Mükəmməl bir hava var və biz gəzintimizə davam edirik. Hal-hazırda başqa bir yerdəyik, Göremiyesin Emi gölündəyik. İndi bilməm, bəlkə gedəcək.
daha önceden beni tanıyan var mı? Daha önce izleyenler söylemesin. Evet, bu şekerliğimizin kapağı, ilk parçamız. Şimdi avuma... Normalde öyle olması gerekiyor. Bölgedeki en genç usta benim. İstediğimi alabilme özelliğim olması lazım. Sizce oturacak mı kapak gövdeye? O zaman ya... Tekrar su alalım. Üç kere ağlayalım. Kendi sağlık. Alnan da eskim durmuş. Evet, ıslatalım ellerimizi. Islat. Abla ne yapacaksın bize? Karşı. Yeraltı köyleri diye ikiye ayrılıyor. Çünkü bu zamana kadar 36 tane yeraltı şehri keşfedilmiş ve 150 civarında da yeraltı köyleri var. O yüzden yaşam yeraltı şehirleri ve yeraltı köyleri diye ikiye ayrılıyor. Bizi tent ravında kalmak için bekliyoruz.